Dəyərli izləyicilər, bu günləri sizə həqiqətən də gündəmdə olan bir mövzu ilə bağlı diqqətinizi cəlb etmək istəyirəm. German Hospital-da çalışan bizim gözəl mama ginekoloqumuz Afaxan Tağıyeva ilə sizi tanış etmək istəyirəm. Afaxan, təşəkkür edirəm ki, bugün bizə vaxt ayırdınız. Bu mövzu ilə bağlı bizim həqiqətən də öndə olan bir məsələdir. Məsələn, şikayət edirlər ki, daha çox ailələr uşaq üzündə dağılır. Boşanmalara səbəb gəlir çıxır. Amma bu uşaq, bu ailədə uşağın yaranma, əlbəttə ki, dünyaya gəlməsi üçün bir çox faktorlar var. İlk öncə, birinci 2 ili uşaq ailədə olmadısa, bunu problem saymaq lazım deyil, düzdürmü? Bundan sonraki il artıq problemdir, deyilmi? Əlbəttə ki, əgər ilk öncədən gözləmək lazımdır, yarım il, yaxud bir il, əgər uşaq olmursa, o demək deyil ki, problemdir. Artıq bir ildən, 2 ilə yaxın evlat olmursa, artıq müayinələrdən keçmək lazımdır, həkimə müraciət etmək lazımdır. Sonsuzluqla bağlı yaranan bir problem yaranırsa ailələrdə, ilk öncə bunu ya süni mayalanma, ya aşılanma kimi metodlara üstünlük verirlər. Amma düşünürəm ki, bunu etməmişdən öncə bizim Afaxan da ona üstü həqiqətən də peşəkar bir məsləhəti verəcək ki, bundan öncə görülə biləcək bir çox lazımlı və faydalı, əlbəttə ki, prosedurlar və əməliyyatlar və müalicələr var. Bir məqam da var ki, Afaxan, bu skorikistoz yaranırsa xanımın bədənində, bir çox hallarda deyirlər ki, ən az ailə qurulmayıbsa, ilk öncə müalicə etməlidir ki, daha sonra uşaq ailə qurduqdan sonra uşaq əmələ gələ bilsin. Skorikistoz yaxud polikistoz o deməkdir ki, artıq qadının orqanizmında qarmanal pozğunluq gedir və yumurtalıqda ovulyasiya prosesi getmir. Ya o da bu da nəticədə sonsuzluğa gətirib çıxara bilər. Yaxud aybaşı pozğunluğuna, amenoreyaya gətirib çıxara bilər. Əgər ailə qurmayıbsa qadın və bunda artıq sklerokistoz diaqnozu aşkarlanıbsa, diaqnoz qoyulubsa, onu müxtəlif dərman preparatlarınla korreksiyasını aparmaq olar. Amma əməliyyat eləyəndən sonra bunu xanımlar bilməlidir ki, bir ilə il yarıma həmən o dreaming yeri əməliyyat zamanı təzdən bağlana bilər. Bir aya, iki aya ailə həyatı quracaqsa, önəmlidir o operasiyanı aparmaq. Amma hələ ailə həyatı qurası deyilsə, o əməliyyatı yaxşı olardı ki, ailə həyatı qurandan sonra aparılsın. Müayinələrdən keçməlidir və o sklerokistoza nə gətirir, o aşkarlanmalıdır. Əməliyyatdan sonra çox qadınlar deyir ki, əməliyyat elədim, elə mən hamilə qalacam. Yox, bir aydan, iki aydan sonra həkimə müraciət etməlidir və stimulyasiya olmalıdır və həkimin nəzarəti altında olmalıdır ki, artıq qadın hamilə qalsın. Bizim əməliyyatımız olacaq, qadında sklerokistoz diaqnozu, yumurtalığın sklerokistoz diaqnozu qoyulub, kişidə kişi sonsuzluğu aşkarlanır. Yəni, bu üçlükdə ikisində də problem var. Bunu ikisində korreksiya eləmək lazımdır ki, nəsə əldə edək. Biri sizə elə əməliyyatın prosesini də göstərək, ən azı özünüz də əməliyyatın prosedurundan məlumatlı olasınız ki, daha sonra bunu edib etməyəcəyinizi və bundan sonraki atacağınız addımlar barəsində daha ətraflı düşünəsiniz. Əməliyyatınız müddəti nə qədər çəkəcək? Əməliyyat adətən 30-40 dəqiqə çəkir və adətən bir saada bütün əməliyyat xəstə artıq palatada olur. Tamamilə narkoz altında olur əməliyyat, düzdürmü? Yəni bunu yerli keyitməklə etmək olmaz? Yox. Bunu ancaq intubasyon narkoz və sonra əməliyyat başlayır. Bu əməliyyatda hansısa bir göstəriş varmı ki, o göstəriş varsa əməliyyata buraxmaq olmaz? Əməliyyatdan öncə xəstəni yoxlayırıq, bütün müayinələrdən keçir. Əgər bir göstəriş varsa, hansı ki əməliyyat olmaz etmək, təbii ki, biz onu aradan qaldırırıq, o problemi aradan qaldırırıq və sonra əməliyyata götürürük. Çünki bu əməliyyat ekstrin əməliyyatdır, planlaşdırmış əməliyyatdır. Sizin zaman da olsun. Və xəstəmizin də inşallah yastığı yüngül olsun. Çox sağ olun. Bir ildən sonra xəstəmiz uşaqla bu klinikadan çıxar. Bir ildən sonra. İnşallah. Həqiqətən də arzulayırıq və arzulayırıq elə işiniz də sabah da olsun. Demək olar ki, əməliyyat tam kəsiksiz gedir və əməliyyatdan sonra heç bir iz qalmır. Yəni, əsas xanımları narahat edən məqam odur ki... Nə şram, nə bir kosmetik defekt olmur. Xanımlarımızı narahat edən məqam çapığımızın gördüyünüz kimi bap-balaca. Heç demək olar ki, görsəm, arının sancısı kimi balaca bir dəli yatılır. Xəstədə eyni zamanda, əməliyyat zamanı borularım keçirməsini
yoxluyuruq, görək boru keçir ya keçmir. Yəni bu əməliyyat zamanı həm boru yumurtalığın sklerokistozunu drink aparılır və uşaqlığın boşluğu yoxlanılacaqdır. Əməliyyatdan sonraki vəziyyətdə nələr baş verir, nəyə diqqət etmək lazımdır? Ata xanım artıq bizə tam əsaslı məlumat verəcək. Ata xanım, əməliyyatdan sonra neçə müddət ərzinə bizim xanımımız, pasiyentimiz artıq hamilə qala bilər? Əməliyyatdan sonra bir aydan sonra mən yenə də deyirəm, nəzarət altında olmalıdır. Yəni dinamikada müşahidə etməli, folikulun yetişməyini, ovulyasiyanın gedişatına fikir verməli. Əgər yoldaşı, qadının yoldaşı sağlamdırsa, onda artıq hamilə qalmağa şans daha da artır və 2-3 aya bu qadın hamilə müdaxiləsiz hamilə qala bilər. Ona görə də həmişə deyirlər ki, ümid ən sonda öləndir. Ona görə də narahat olmayın. Ümidinizi əlbəttə ki, həmişə bizim həkimlərə etibar edin. Bilin ki, həkimlərimiz 21-ci əsrin medisinası, 21-ci əsrin tibbi o qədər inkişaf edib ki, hər bir sahədə sizə yardımcı ola biləcək. Bu baxımdan da elə mənim də sevdiyim və seçdiyim, həqiqətən də tövsiyə edə biləcəyim ginekoloqum varsa, o da Afa Tagiyevadır ki, əminəm ki, müraciət etmiş olsanız, yalnız və yalnız xoş emosiyalardan, xoş bir pozitiv və əlbəttə ki, problemimizin artıq həlli yolunda tapa biləcəyik. Sizə təşəkkür edirəm, Afxan. Çox sağ olun.